Şuşada Xarı Bülbül Festivalında iştirak edən Prezident İlham Əliyev konsertdən sonra jurnalistlərlə görüşdü. Çok sağ olun. Sağ olun. Yanına öyle bana gelmezdi. Yadınızda da bir tez kampiyon. Benim yadımda da ben de ona göre hususuyla derdiler. Onlar benim yadıma saldı. Siz demiştiniz değil mi? Fatma evet. Fransız'daki gelmeyi istiyorsunuz. Bizler şikayetimizi yerine getirdik. Ben istedim ki birinci bizim jurnalistler gelse. Bu festivali keçirdi. Siz harada kalırsınız? Biz gelen kim bir başa da gelir. Ha, bir başa. Bugün kalacaklar abi. Şimdi burada kalmak için canım. Harici jurnalistleri de gelsinler, onlar gelsinler, görsünler. Camızın dikkatinize göre de teşekkür ederim. Hemşe desteğinizi hissederim. Bəli, çok sağ olun. Hemşe teşekkür ederim. Biz bunu hissederim. Aktual mevzuları siz kabardırsınız, size çıkardırsınız. Ve birçok hallarda ülkede giden prosesleri ben sizden işitirim. Özlüğünde artık icra organlarında daha da mesuliyete cəlb edir. Muharebeden sonra birinci görüşürüz sizden. Nedir? Birinci görüşürüz. Benden de icazə istedim. Diyelim ki, ben bu 40 yıl ki dünyanın muharebelerini görmüşüm. Bu birinci muharebedir ki, bir nefer həm hərbi istiqamətdə, həm siyasi və həm informasyonda bir nefer apardı. Siz əgər bu həqiqətləri çatdırmasaydınız dünya ictimaiyyətin diqqətinə, bu muharebə ilə bağlı, ümumiyyətçə, məsələ ilə bağlı fikir elə təhrif edilmiş kimi qalacaq. Siz yaxşı xatırlayırsınız, o vaxt bizim çıxışımız yox idi dünya medyaya. Tək siz gəlmişdiniz, siz də foto çəkirdiniz. Amma ermənilər bütün imkanlardan istifadə edib, bütün ölkələrdə bu olmazın yalanları yayılır. İndi isə artıq bu müharibə ilə bağlı həqiqətləri siz çatdırmışsınız, mən çatdırmışam. Qəhrəman hərbçilərimiz də bu qayalara dırmaşaraq düşməni buradan qovdu. İndi sən çoxdan olmuşsan da, Mirşahin burada. Evet. İşğala qədər, bəziləri hiç olmur, yəqin. İlk dəfə. İndi burada ilk dəfə gələn görür. Görür ki, bu Şuşanı götürmək ümumiyyətcə hesab olunurdu ki, mümkündür. Özü də elə piyada qalxmaq çətindir. Bir dəqiqə əlində avtomat, yuxarıda düşmən, özü də düşmənin taqqı, topu, mövqeyi. Doğrudan qəhrəmanlıq dastanı. Mən istiyorum, Afganistan dağlarında müharibələrini görmüşəm. Bura inanmırdım. Gəldim azadlıqdan sonra getdim, evet. Baxdım, izlədim. Özüm də elə buradan mən o 92-də ayaqla çıxdım. Yaxınlarda o şəkili siz paylaşdınız, gördüm mən. 92 ilə. Bəli, o vaxtı, o vaxtdan Azərbaycan əskəri. Bəli, gördünüz də. Necə vəziyyətdə idi? Nə forması var idi, nə silahı var idi, nə bir idarə etmə imkanları yox idi. İndi də. İndi də çox. O aslan kimi əskərlər, aslan kimi. Onlar burada üzrə yaradı. Burada demək ki, yaşayış yox idi. Yox idi. Yox idi. Ancaq şəhərin girəcəyində o da çox az sayı. Amma mən Zəngəzurda ermənilərin evində oldum. Bəli, bəli, Şurnuxu kəndində. Bəli, Şurnuxu kəndində. O kişi də yaxşı təkliflər verirdi Ermənistan hakimiyyətində. Yaxşı oldu, çox yaxşı oldu. 5 tane punkt üzrə öz ölkəsini təklif elədi. Bəli. Pensiyasının azlığına da danışdı. Bəli. Sonra dedi ki, Azərbaycanlıları evinə girdi, burada yaşayır. Çox vacib bəyanatlar verdi. Cənab Prezident, biz Şuşa qələbəsinə görə sizə xüsusi təşəkkür edirik. Doğrudan bu çox möcüzəvi bir qələbədir. Bu doğrudan çox böyük qələbədir. Siz Azərbaycan xalqına sanki bir həyat qaytardınız. Siz bizə nəfəs verdiniz. Yəni, inanın ki, bir il bundan əvvəl bizim yatsaq yuxumuza girməzdi ki, biz cudur cüzündə ola bilərik, biz burada konsertdə iştirak edə bilərik. O qədər böyük bir möcüzədir ki, Cənab Prezident. Allah sizi qorusun, ordumuzu qorusun. Cənab Prezident, səmimi qəlbimə, dünyada belə ölkə başçısı yoxdur. Sağ olun. Çox sağ olun. Bir il bundan əvvəl burada başqa musiqi səslənirdi, başqa hərəkətlər edilirdi və o, necə deyərlər, hərəkətlərə görə də, bəs bütün o cinayətlərə görə düşmən öz layiqli payını aldı. İndi bundan sonra ancaq Azərbaycan musiqisi, Azərbaycanda yaşayan xalqların musiqisi səslənəcək. Oradan da böyük tarixi nailiyyəti hər dəfə bura gələndə xüsusi bir hisslər keçirir. Əminəm ki, siz də ki, Şuşanı yenidən görmək bizə nəsib oldu, bu böyük xoşbəxtlikdir. Və
Əlbəttə, bir də görürük ki, Şuşa əsl Azərbaycan şəhəridir. Çünki burada Azərbaycan ruhu hiss olunur. Memarlıq abidələri, bulaqların, baxmayaraq ermənilər bulaqların o naxışlarını da dəyişmişlər, yazıları da silmişlər. Amma yenə də burada hər tərəf, necə deyirlər, Azərbaycan mədəniyyəti ilə qaynayır və biz əbədi qaynayırıq. Əbədi burada yaşayacaq və demişəm ki, Şuşa dünyanın ən gözəl şəhərinə çevriləcək. Bizdə olan məlumata görə sonra bu məlumatı biz dəqiqləşdirdik. 1600-ə yaxın erməni yaşayırdı. Onların çoxu da hərbiçilərdir, onların ailəsi. Yəni, burada erməni əhalisi heç vaxt olmadı. Və bu işğal dövründə də indi görürsünüz də nə gündə. İndi əl gəzdirmişik biz. Neçə vaxtdır ki, 6 ay biz indi təmizləyirik, necə deyərlər, səliqə səhman yaradırıq. İlk bura gəldiyimdə belə bir ki, bilmirəm, belə bir şəhər mən, belə bir kənti görməmişim. Bütün binalar belə yarımçıq tikili, yeni bina yoxdur. Bir neçə dənə villa tikilmişlər özləri üçün, onları da yəni indi görmüşsünüz. Tarixi binalar sökülüb, şəhər infrastrukturu yox, baxın, bu qiriyyətlər yox, hamısı belə köhnədən bağlı. Deyirdin ki, erməni şəhəridir. Erməni şəhəridirsə, niyə bugünə qoymuşsan bunu? Niyə yaşamamışsan? Niyə qurmamışsan? Niyə dağıtmışsan? Və heç kəs də öz evini yandırmaz gedəndə. Onlar üçün yandırdılar, yəni öz evləri dəyirdi, bilinirdi. Digər yerlərdə indi siz də olmuşsunuz. Digər biz adad edilmiş torpaqlarımızda. Orada təbiət belə toxunulmaz kimidir, toxunulmaz. O ağaçların rəngi, səmanın rəngi, belə bir rənglər mən görmürəm. Avdan ümumiyyət yaddaşıdır. Məncə, söhbət ancaq yaddaşı silməkdən gedə bilər, başqa heç bir formada. Yəni, qəbirlə insanın nə iş ola bilər, normal insanız. Sırf onları tarixi silmək, yaddaşı silmək. Məncə, məqsəd budur yalnız. Yəni, təkcə şey deyil bu. Sadəcə müharibə eləmək, düşmən müharibəsi aparmaq deyil. Biz heç vaxt qayıtmaya hesab edirlər ki, Azərbaycan heç vaxt ayağa qalxmayacaq. İnanmırdılar ki, biz ayağa dura bilərik. İnanmırdılar ki, bizdə ən güc ola bilər, iradə ola bilər. Ona görə deyirlər ki, hər şeyi yıxaq ki, daha heç vaxt bunlar qayıtmasın. Tarixi də silək, abidələri, qəbirləri. Sabah deyək ki, bura erməni torpaq. Və deyə də deyirlər, Şahbulağı gedib yalandan adlandırmışlar Tigranakiyə. Belə də saxtakarlıq olmaz. Şuşanı deyirlər ki, erməni şəhəridir. Biz də Pənah Əli xanın təməlini qoyub, hamımız yaxşı bilirik, adını da verir. Necə erməni şəhəri olub? Əgər 275 ildən əvvəl Pənah Əli xan gəldi bura Ağdamına. Bizə təzə daşlar atıb oracaq. Bəli, bəli. Mən getdim, baxdım özüm. Düşdüm ora, çünki o büyük Tırnaqarası Tigrana gəldi. Gördüm, yeni daşlardır. Bəli, bəli. Uşaqlığın düz yanında o Tigrana kəndi gəzdi. Daha sonra Prezident İlham Əliyev hərbçilərlə görüşdü. Azərbaycan ordusuna, Azərbaycan silahlı qüvvələrinə. Sağ olun. Qarabağ! Qarabağ!